izleyicilərimiz. Bu gün eylulun 22-si 2023. Biz Bakıdayıq. Bakıdan birbaşa Novxanıya gəldik. Novxanı dediyimizdə Bakının önemli bir köylərindən birisidir. Əgər Novxanın üzərində danışsaq 1918-ə dayanarıq ki, Azərbaycanın ilk prezidentinin doğulduğu yerdə Və xüsusilə burda dəyərli bir soydaşımız, dəyərli bir dildaşımızın evinə gəldi. Fuad Rəzaev. Fuad Rəzaev üzərində bir azdan sonra açıqlamalar verəcəyəm. O oraya keçmədən öncə 1988-də Bakıda nələr olur? Meydan hərəkəti başlayır. Meydan hərəkətinin gizli çalışmalarında yeraltı çalışmalarında Məmməd Hatəmi Tan Təkin. Məmməd Hatəmi Tan Təkin keçən ildə qardaşı ilə onunla da söhbətimiz oldu. Məmməd Tan Təkin üzərində bir veriliş hazırlamışdım. Məmməd Tan Təkin günü Azərbaycanın Astara şəhərində dünyaya gəlir. Atası və anası milli hökumətin yanlısıdır o dönəmdə atası, anası peşəvərin yanında olmuşdular. Sonra arazı keçmişlər, Butaya gəlmişlər. Butaya gələndən sonra Məmməd Tan təkində gerçəkdən ruslara qarşı bir öfkü var idi, öfkəd olusu. Hər zaman Ümidü vardı ki, bir gün o Sovet dərbiyliyə çökəcək, yenə yəni Azərbaycan bağımsızlığına qovuşacaq və yeri gəldiyində də Azərbaycan birləşəcək. Və xüsusilə Məmməd Tan Təkin bir Turancı və Türkçü. O dövrdə baxdığımızda bütün dostları ki, çevrəsindəki vardı, hamısının türkçə taxma adları vardı. Məmməd Tan Təkin sonra 1-ci Qarabağ savaşı ortaya çıxandan sonra o siyasi çalışmalarını dayandırır və odaklanır tam olaraq 1-ci Qarabağ savaşına. 1-ci Qarabağ savaşına gedən Kurtuluş partisi vardı. O Kurtuluş gerçəkdən Qarabağa getdiyində nələr, nə türlü qəhrəmanlıqlar göstərir. Vurulurlar, yıxılırlar. O çoxlu yerləri əllə keçirirlər. Məmməd Tan təkinin qurduğu Kurtuluş şun baş komandanı Fuad Rezaiyev və özəlliklə Əkbərbəy, Əkbərbəy dən də bir azdan sonra eşidəcəyi. O dövrdə birinci Qarabağ savaşında bunlar döyüş yoldaşları olub, orada olub bitənləri bizə anlatacaq. Bu axşam birinci Qarabağ savaşında olanları və özəlliklə Məmməd Hatəmi Tan təkini Fuad bəy bizə anlatacaq, önəmli bir konuları masaya yatıracaq. Xoş gördük Fuad bəy. Xoş gününüz olsun. İlçi öncə başlamadan öncə Fuad Rızayev kimdir? Sizdən başlayacağıq, sonra Məmməd Tahtamı anlatacaqsınız. Buyurunuz. Fuad Rızayev. Fuad Rızayev sadə bir insan. 1968-ci ildə Bakı şəhərindən adan olmuşam. Boks üzrə idman ustasıyam. Azərbaycan çempionuyam. Və həmin dövrdə yaranmış, yaranmış yox. Yarad lan Kurtuluş Batalyonu'nun başında duran adam benim. Yani Kurtuluş Batalyonu'nun yaradılmasını bize, mənə şahsen Mehmet Hatemi Tantekin tapşırığı verip ve o batalyonun yaranmasının başında ben durmuşam. Sonradan da elbette ki komutanı da ben olmuşam. Kurtuluş Batalyonu Bakıda yaranıp, Bakıda Kurtuluş Batalyonu, Azərbaycan Müdafiə Nazirliyi yaranan kimi Qurtuluş batalyonu da artıq yaranma perioduna keçib. Və Qurtuluş batalyonunun ilkin əskərləri Bakıda 15 dənə rus hərbi hissəsini yarıblar. Biz Qarabağə savaşa gedəndə artıq bizim tankdan BMP-dən başqa hər şeyimiz var idi. Ural maşınlarımız, silahlarımız, Kamazlarımız, Wilis, UAZlar demək olar ki paltarlar, hərbi geyimlər, yəni hər cürə hər cürə biz pulümota canqramta, mötəcan bizim hər şeyimiz varımızdır. Sayın Fuad bəy, Buyur. siz Qarabağ'a getdiyinizdə o sursatı nə tərlə əldə edə bildiniz? Yəni bir kurtuluş yaranır və birbaşa siz Qarabağə gedirsiniz. Qarabağə getdiyinizdə Məmməd Təkin də sizinlə birgə tam Məmməd Təkin o dövrdə orta yaşlıdadır, siz də gencisiniz, idmançısı. Nə türlü olur, o qədər sursatı siz əldə edə bilirsiniz ki, buradan başlayacağıq. Biz Bakıda o zamanlar hərbi hissələr, rus hərbi hissələri, Sovetdən qalma SSR-in hərbi hissələri çox idi. Hələ təkcə Əhmədli də üç hərbi hissəni biz yarmışıq datmor flotun e, yəni dəniz flotunun çox böyük bir anbarı var idi. Oran da biz yarmışıqız. Bu gün eylulun 20-cisi 2023. Biz Bakıdayıq. Bakıdan birbaşa Novxanıya gəldik. Novxanı dediyimizdə Bakının önəmli bir köylərindən birisidir. Əgər Novxanın üzərində danışsaq 1918-ə Dayanaraq ki Azərbaycanın ilk prezidentinin doğulduğu yerdə və özəlliklə burada dəyərli bir soydaşımız, dəyərli bir dildaşımızın evinə gəldi. Fuad Rəzaev. Fuad Rəzaev üzərində bir azdan sonra açıqlamalar verəcəyəm. O oraya keçməzdən öncə 1988-də Bakıda nələr olur? meydan hərəkəti başlayır. Meydan hərəkətinin gizli çalışmalarında, yeraltı çalışmalarında Məmməd Hatəmi Tantəkin, Məmməd Hatəmi Tantəkin keçən ildə qardaşı ilə onunla da söhbətimiz oldu. Məmməd Tantəkin üzərində bir veriliş hazırlamışdım. Məmməd Tantəkin günü Azərbaycanın Astara şəhərində dünyaya gəlir. Atası və anası milli hökumətin yanısıdır. O dövrdə atası, anası peşəvərin yanında olmuşdular. Sonra araza keçmişlər, Butaya gəlmişlər. Butaya gələndən sonra Məmməd Tan təkində gerçəkdən ruslara qarşı bir öfkü var idi. Öfkəd olusu. Hər zaman Ümidü vardı ki, bir gün o Sovet dərbiyliyə çökəcək, yenə yəni Azərbaycan bağımsızlığına qovuşacaq və yeri gəldiyində də Azərbaycan birləşəcək. Və özəlliklə Məmməd Tan Təkin bir Turancı və Türkçü. O dövrdə baxdığımızda bütün dostları ki, çevrəsindəki vardı, hamısının türkçə taxma adları vardı. Məmməd Tan Təkin sonra 1-ci Qarabağ savaşı ortaya çıxandan sonra o siyasi çalışmalarını dayandırır və odaklanır tam olaraq 1-ci Qarabağ savaşına. 1-ci Qarabağ savaşına gedən Kurtuluş partisi vardı. O Kurtuluş gerçəkdən Qarabağ'a getdiyində nələr, nə türlü qəhrəmanlıqlar göstərir. Vurulurlar, yıxılırlar. O çoxlu yerləri əllə keçirlər. Məmməd Tan təkinin qurduğu Kurtuluş şun baş komutanı Fuad Rezayev və özəlliklə Əkbərbəy, Əkbərbəy dən də bir azdan sonra eşidəcəyi, o dövrdə birinci Qarabağ savaşında bunlar döyüş yoldaşları olub, orada olub bitənləri bizə anlatacaq. Bu axşam birinci Qarabağ savaşında olanları və özəlliklə Məmməd Hatəmin tan təkini Fuad bəy bizə anlatacaq. Önemli bir konuları masaya yatıracaq. Hoş gəltdik Fuad bəy. Xoş gününüz olsun ilk çöncə başlamadan öncə Fuad Rızayev kimdir? Sizdən başlayacağıq, sonra Məmməd Tahtamən anlatacaqsınız. Buyurunuz. Fuad Rızayev. Fuad Rızayev sadə bir insan. 1968-ci ildə Bakı şəhərindən adam olmuşam. Boks üzrə idman ustasıyam. Azərbaycan çempionuyam. Və həvən dövrdə yaranmış, yaranmış yox. Yarad The land, kurtuluş batalyonunun başında duran adam benim. Yani kurtuluş batalyonunun yaradılmasını bize mene şahsen Mehmet Hatəmi Tantekin tapşırığı verip ve o batalyonun yaranmasının başında ben durmuşam. Sorudan da elbette ki komutanı da ben olmuşam. Kurtuluş batalyonu Bakı'da yaranıp. Bakı'da kurtuluş batalyonu Azərbaycan Müdafiə Nazirliyi yaranan kimi qurtuluş batalyonu da artıq yaranma perioduna keçib. Də hətta bəzən televiziyada verilmişlərə baxanda hansısa kiminsə təcrübəsiz adamlardan eşitmək olur ki, bizim sursatımız yox idi, filanımız yox idi. Doğrudan da Azərbaycanın sursatı az idi. 1992-ci ilin fevral ayının 18-də Tərtər rayonundan rus tankları keçdi. O rus tankları Tərtər rayonundan keçib Ağdamdan keçib Xan kəndinə keçmək istəyirdilər. Səhərə yaxın idi. Polis rəisi mənə zəng elədi. Dedi ki, bəs məsələ budur. Tanklar keçir, rus tankları. Biz tez, Məntəs Məmməd bəyə də yuxudan oyatdım, gedib tankların qabağını hələ Tərtərdə ilkin olaraq kəsdik. Tərtərdə kəsdik, amma onlar bizə təslim olmaq istəmədilər. Geri qayıtmaq söhbətin ümumiyyətlə yaxın buraxmadı. E, yəni dəniz flotunun çox böyük bir anbarı var idi. Oran da biz yarmışıq. Biz qurtuluş batalyonunu yaradanlar əsasən idmançılardan ibarət idi. Qurtuluş partiyasından çıxmış və batalyon yaradanlar əsas özəy bizdə idmançılardan ibarət idi və Hərbi hissələrə baskında yalnız və yalnız idmançılar gedirdi. Yəni idmançı olmayan adamı heç mən özümdən aparmırdım. Çünki orada çevik hərəkətlər, fiziki güc lazım olurdu. Ona görə də o işləri ancaq idmançılara aparırdım. Və beləliklə biz 15 dənə hərbi hissəni yarıb nəhayət əlimizdə çoxlu silah-sursat, avtomobillər, kamazlar, urallar əldə edəndən sonra Məmməd Hatəminin tapşırığı ilə Qarabağın Tərtər bölgəsinə yola düşdük. Niyə Tərtər bölgəsinə? Çünki Tərtər bölgəsində biz Tərtər bölgəsinə gəlib çatanda ümumiyyətlə orada heç bir hərbi hissə yox idi. Heç bir hərbi geyimli adam yox idi. Ümumiyyətlə nə bir alay, bölük, batalyon filan heç nə yox idi. Yalnız Tərtəri, Tərtərin polisi qoruyurdu. Onların silahları var idi, amma Vəziyyət orada çox belə təhlükəli idi. Çünki Tərtər rayonunun mərkəzi özü kəndləri yox. Özü Maruxovan qəsəbəsi ilə Marağa, yəni qəsəbəsi ilə üzbəzdə yerləşirdi. Məsafə onlardır orada təxminən bir 700-800 metr. Yəni Maruxovandan, Marağadan əgər Tərtərə hücum olsaydı, 10 dəqiqə, 15 dəqiqə Tərtərin mərkəzinə gəlib çata bilərdilər. Məhəmməd Hatəmi Qarabağ'ı çox yaxşı tanıyırdı. Onun otağında daima stolun üstündə Fətayp bəy, izin versəniz, baxın, siz Bakıdan yola düşürsünüz. Bildiyimiz təkcə Məmməd Tan Təkin Çəmnibəli qurmuşdu. Çəmnibəldə ayaqlanmalar olur, meydan hərəkətləri başlayır. Qarabağ savaşı ortaya çıxandan sonra biraz bundan öncə çay masasında danışırdıq. Siz bunları anlattınız. Nədən Məmməd Tan Təkin Qarabağ bölgəsində yalnız sizləri ə tərterrə gönləndirdi. Bu üzərə də bir bilgiler vardı, çox bir önəmli bir konu Hın, ya da barmaq bastınız. Onu izah eləyirəm. Buyurun, bə. söz sizdədir. Siz dirdiniz, siz Çanlıbəldən danışıırsınız. Bəli, İsfəndiyar coşxunun bağında, necə ki indi biz bağdö qurmuşuq, Novxanı bağında. Elə o vaxtda İsfəndiyar coşxunun bağında yarandı həmin o təşkilat. Sonradan nə isə o təşkilatda da çox çığallıqlar oldu filan. Onun xırdalıqlarına gedib vaxt aparmaq istəmirəm. Niyə? Məhəmməd bəy bizi məhz Tərtərə göndərdi. Elə mən onu izah eləyirəm. Buyurunuz. Tərtər rayonunun özü köyləri yox. Marağa qəsəbəsi ilə üzbəzdə yerləşir. Məsafə ordan 700-800 metr. Marağa ilə Tərtəri birləşdirən gözəl bir avtomobil trassı var. Çox gözəl trastdır. Enli trastdır, tanklar da yerləşir, böyük maşınlar da yerləşir. Ona görə də tərterin vəziyyəti çox təhlükəli idi. Məhəmməd bəy də bayaq onu demək istəyirdi. Məhəmməd bəy hələ Bakıda otağında, divarlarda, hətta stolun üstündə həmişə o xəritələrdən Qarabağın, Azərbaycanın xəritəsi, Qarabağın böyüdülmüş xəritələri olurdu və Məhəmməd bəy daima demək olar ki, hər gün o xəritələrin üzərində işləyirdi. Və Məhəmməd bəy Qarabağla daima mütəmadi əlaqə saxlayırdı və bilirdi ki, Tərtərdə ümmiyyətlə qüvvə yoxdur. Bütün rayonlarda qüvvə var, hərbi hissələr var. Amma Tərtərdə yoxdur. Və Tərtər maraqalı təhlükəsiz altında idi. Ona görə də Məmməd bəy bu qərarə gəldi ki, biz Tərtərə getməliyik. Və biz də öz partiya liderimizin tapşırığına əsasən Qarabağın Tərtər bölgəsinə getdik və dördandan da biz Qarabağə, Tərtərə çatanda, Tərtərdə heç bir hərbi qüvvə yox idi. Ondan sonra Tərtərin təhlükəsizliyini biz öz üzərimizə götürdük. Tərtərdən nələr olur? Siz oradan yola çıxacaq, sonra da nə türlü gedirsiniz, orada, eee, Sursat mağarasını ələ keçirirsiniz, o Sursatları sonra gətirib dağıdırsınız. Eee, orada çox bir ə canım yəni, bəlkə qaranlıq ötəsində bilinməyən bilinməzliklər vardı. Onları bu axşam dedim masaya hə, yatıracağam. Ha, mən ona Buyur. ona onu izah eləyim. Deməli Məhəmməd Hatəmin bir böyüklüyünü də bu xalqımıza çatdıraq. Bütün dünya bilməlidir. Dünya Azərbaycanlıları, Türkləri bilməlidir ki, Məhəmməd Hatəmi bax indi də hətta bəzən televiziyada verilmişlərə baxanda hamsa kiminsə təcrübəsiz adamlardan eşitmək olur ki, bizim sursatımız yox idi, filanımız yox idi. Doğrudan da Azərbaycanın sursatı az idi. 1992-ci ilin fevral ayının 18-də Tərtər rayonundan rus tankları keçdi. O rus tankları Tərtər rayonunun içindən keçib uş batalyonu hazırlayıb, təşkilatçılığı qurtuluş batalyonu eləyib, raketləri rusların əlindən qurtuluş batalyonu alıb ermənlərə qarşı istifadə eliyib. Ondan susində çıxarıb gətiririk. Və Azərbaycanın müdafiə naziri görür ki, biz bu əməliyyatı çox yüksək səviyyədə uğurla başa çatdırdıq. Bizə yeni əmri verir, yenə də məxfi əmr ki, Xocalının intiqamı alınmalıdır. Marquşona baskın edib Ordan çoxlu Givov əsir götürməli ki, Xocalı əsirləri ilə dəyişdirilsin. Və biz 2 günlük hazırlıqdan sonra 3 SQ raketlərindən istifadə edib ermənilərin arxa tərəflərini vururuq və aprel ayının 10-u səhər saat 5-də həmin Marağa qəsəbəsini hücum edib, birbaşa da ordan. İndi mən orada sinəmdən qüllə yarası aldım, ürəyimdən 3 sm aralı. Çox sağ olun tam axıra qədər, yəni kəndə artıq girmişdik və mən kəndə ilk girib, ilk yaralanan kəndin içində yaralanan insan oldum. Ondan sonra ordan ermənilərin Maraginskaya traqediya verilişləri var. Necə ki biz hər il 30 illi Xocalını qeyd edirik. Ermənilər də heç yeri yox, məs, həmin Marağa, Marquşavan deyilən yeri 30 illi qeyd edirlər. Çünki oradan biz soxlu yüzlər əsrlər. Yəni deyə bilərəm ki, Xocalının öcünü, intiqamını siz orada aldınız. Xocalının intiqamı alındı, Xocalının intiqamını da Məs Məhəmməd Hatəmin yaratdığı batalyon aldı. Rəhim Qaziyevin əmri ilə oldu, amma Məhəmməd Hatəm Pitanətəkinin yaratdığı batalyon. E, bu qədər əməyi olan bir insan, baxın, onun videoları əldə vardır. Sonra gəlir, nə türlü belə niskillə bir yaşayır. Bu qədər əmək verən, bu qədər gərçətən gecəsini gündüzünü Azərbaycanımıza vətən uğrunda belə bir gecəsi gündüzü olmayan, rahadığı olmayan bir insan niyə kölgədə qaldı? Niyə nisgilər içərisində yaşadı? Amma onu umuram ki, millətimiz öz əlim qoyacaq, vicdanına yarqılayacaq. Mən bilirəm ki, belə bir şey olacaq. Amma bu insana heç bir şey verilmədi. Heç məsal bunun üzərində bəlkə bir ə başqa bir ölkədə olsaydı, başqa bir yerdə olsaydı. Mən belə düşünürəm ki, bəlkə Məmməd Tan Təkin otaylı olmasından, yəni qardaşı yox, əmsi uşağı yox, ya bir çevrəsi olmadığı üçün biraz yəni çox gölgədə qalıb. Yəni hər kəs bu işi görsəydi, yəni məncə o qaranlıqda qalmayacaqdı, o gölgədə qalmayacaqdı. Siz nə düşünürsünüz? Yox. Ofisdən razı deyəm ki, əgər bir başqası olsaydı kölgədə qalmayacaqdı Azərbaycan da. Azərbaycanda... Baxın, mən belə danışım da, yəni baxın, mən meydan hərəkətlərinə baxıram. Bir az sökülüb tamam. İz i̇zin İz izin versəniz verir. tamam. Baxın, meydan hərəkətlərində baxırıq. Görürük ki, Məmməd Ətəm olduqda Xəlil Rıza Ulu Türkdü, Bəxtiyar Vahabzadədir, Sabir Rüstəmxanlı, saya bilərəm ha, çoxlar ki, vardılar ki, kimsənin orada izi tozu yoxdur. Amma Məmməd Tan Təkindir. Baxın, İsfəndiyar Coşqunun şeirləri oxunur. Ancaq Qarabağ savaşı biraz bundan öncə də dediniz ki, birinci devrimcidir ki, əlinə silah alır, ə, özünə bir ordu yaradır, birinci o savaşa göndər. Ya tamam, amma bunun portreti hardadır? Bunun büstü hardadır? Bunun adına bir şey hardadır? Mən ondan danışıram. Onun büstü, onun portreti yalnız qurtuluşçuların ürəyindədir. Doğru mu? Təəssüf ki, əlbəttə ki, təəssüf ki, o zaman Tantekin onun qaranlıq odtəsində olan çalışmalarını onun komandanı sayın Fuad Rəzayev anlattı. Yenə də Məmməd Tantekin üzərə çəkilişlərimiz və sənədli filmlərimiz olacaq və özəlliklə də ki, Kurtuluş, Kurtuluş nə deməkdir? Gerçəkdən biraz bunlar öncədə Xocalının yedib intiqamına alan, gerçətən başarlıklara imza atan və qızıl damğasını vuran birinci Qarabağ savaşında onlar nə türlü yarandılar, nə türlü yol açdılar, nə türlü tərterə getdilər, nə türlü o sursatları əldə etdilər, sonra bütün Azərbaycanın hər yerinə o sursatı payladılar və dağıtdılar. Nə qədər də danışsaq, o qədər də ağzı gətirəcək çünki bu bir dəstandır. Nə kitabasığar, nə qələmə sığar, nə dəftərə sığar. Bizim də əlimizdən gələn gələcəkdə bu dəyarımız, bu qəhrəmanımız Məmməd Tantekin, yəni gerçətən kölgədə qalmasın, qaranlıqda qalmasın. Biz onu əlimizdən gələn işıqlandıracağıq. Onun biliklərini, onun başarısını, onun qəhrəmanlığını, onun lığını, onun çalışmasını və bu tayı və o tayı Azərbaycan və dünya azərbaycanlılarına biz yansıdacağıq və bu bilgiler paylaşılacaq. Sayğılarımı sevgililərimi xonuram. AN TV aparıcısı Elyaz Yekənlinin Həsən qalıb. keç Novxanıya gəldik. Novxanı dediyimizdə Bakının önəmli bir indi də hətta bəzən televiziyada verilmişlərə baxanda hansısa kiminsə təcrübəsiz adamlardan eşitmək olur ki, bizim sursatımız yox idi, filanımız yox idi. Doğrudan da Azərbaycanın sursatı az idi. 1992-ci ilin fevral ayının 18-də Tərtər rayonundan rus tankları keçdi. O rus tankları Tərtər rayonundan keçib Ağdamdan keçib Xan kəndinə keçmək istəyirdilər. Səhərə yaxın idi, polis rəisi mənə zəng elədi. Dedi ki, bəs məsələ budur. Tanklar keçir, rus tankları. Biz tez, Məntəs Məmməd bəyə də yuxudan oyatdım, gedib tankların qabağını hələ Tərtərdə ilkin olaraq kəsdik. Tərtərdə kəsdik, amma onlar bizə təslim olmaq istəmədilər. Geri qayıtmaq söhbətini ümumiyyətlə yaxın buraxmadılar. Biz batalyona qayıdıb heyizan təbili çalıb bütün batalyonu ayağa qaldırıb urallara kamazlarla tankların arxası ilə getdik. Tanklar Ağdamə gedirdilər. Biz gəlib tankları artıq Ağdam ərazisində keçdik və Ağdamın Qərvənd dilən kəndində Qərvənd körpüsü var. Qaravənd körpüsünün üstündə möhtəşəm bir müdafiə xətti qurduq. Ural-ları, Kamaz-ları bir-birinə sıxışdıra-sıxışdıra şahmatnı belə üslubda körpünün üstünü tamamilə bağladıq. Körpünün sağına, aşağısına, soluna, aşağısı qran təməhcilərimizi qoyduq və tankların qarşısını elə kəsdik. Tanklar gəldilər. Nə isə mən qısa formasını eləmək istəyirəm tanklar gəldilər əlbəttə durdular nə qədər danışıqlar getdi axşamazan orada hava qaralana qədər çox gərgin vəziyyətdə ruslarla bizim aramızda çox gərgin bir vəziyyət yaşandı nəhayət axşam hava qaralmağa başlayanda ruslara Moskvadan əmr gəldi ki geri dönün çünki biz bütün təzgiklərə baxmayaraq istə ruslar tərəfindən istə Azərbaycanın o zonalarda rəhbərlik də bizə təzyiqlər göstərdi ki, bu tankları buraxın, ruslar vurub dağıdacaq. Amma biz o təzyiqlərə dözdük. Başda Məmməd Hatəm olmaqla biz hamımız orada idik, amma əsas danışıqları əlbəttə ki, bizə tapşırıqları Məmməd bəy verirdi. Baxmayaraq ki, mən taburum komandiriyəm, ancaq bizim Ağsaqqal həm də Tərtər rayonunun komendantı idi. Komendant bilirsiniz, müharibə vaxtı əgər kimsə komendantsa, o komendant İzra başsından da, polis rəisinindən də, bütün hərbçilərdən də üstün sayılır. Komendant o rayonun böyüyü deməyidi. Və Məhəmməd Hatəmi o zaman üçün Tərtər rayonunun Tərtər rayonunun komandanti idi həm də. Bizim liderimizdən olmaqdan əlavə. Dədiyim kimi hava qaralana yaxın ruslar artıq geri qayıtmaq əmrini aldılar. Moskvadan Biz batalyonun böyük hissəsini rusların arxası ilə göndərdik ki, görsün, yəni yenidən birdən hansısa manevr etməsinlər, hansısa başqa yola keçməsinlər və özümüzlə orada 40-50 nəfər əsgər saxladıq. Və mə gün ərzində bizə orada yerli əhalidən məlumatlar verilmişdi ki, burada yaxınlıqda Uzundərə deyilən yerdə SSR-nin Qafqaz üzrə ən böyük sursat bazası yerləşir. Bir də təkrarlayiram, SSR-nin Qafqaz üzrə ən böyük bazası sursat. Yəni Sovet Derberliyanın yana yəni, sursat mağarası və ordakı sursa saxlayırdılar, doğrumu? Belə bir Sovetlər Birliyinin Qafqaz üzrə ən böyük sursat anbarı deyirik biz. Ona görə də mən də anbar deyirəm. Hə, siz mağara deyirsiniz, Hı. indi Mən anbar deyim ki, tamaşaçılar hamısı anlasın ki, söhbət nədən gedir. Böyük anbarlar idi, o, həç ucu-uzağı görünməyən anbarlar idi. Hər hər anbarın uzunluğu təxminən 50 metr, eləsi var idi 100 metr, 100 metrdən də çox. Amma eninə 2 maşın rahat Ural, Kama və yaxud da 50 metr, eləsi var idi 100 metr, 100 metrdən də çox. Amma eninə 2 maşın rahat Ural, Kama və yaxud da Kamaz girə bilən ə anbarlar idi. Beton anbarlar idi, yuxarısı kubol şəklində, yumru. Məhəmməd Hatəmi, bu xəbərləri artıq hamımız bilirdik. Məhəmməd Hatəm bizi saxladı. 40 nəfər seçilmiş əsgərlərdən, cüssəli idmançılar, əsasən idmançılardan ibarət. Bizim hamımız Məhəmməd Hatəmə qoşulub, əlbəttə ki, Uzun Dərəyə getdik. Həmin anbarlar yerləşən əraziyə Artıq hava qaralmışdı. Biz ora çatanda təxminən bilmirəm saat 9 olardı, neçə olardı, təxminən də. Və Məham Məhəmməd Hatəmin göstərişi ilə biz həmin Uzundərə SSR-nin Qafqaz üzrə ən böyük sursat anbarını həmin gecə basqın edib götürdük. Və bir rus əskərinin Məhəmməd Hatəm də əvvəlcədən bizə dönə-dönə təqşirmişdi ki, bir rus əskəri ölməməli burda və yaralanmamaldı. Amma öz ehtiyatsızlığı da gözləməlisiz. Əlbəttə ki, biz hasarlardan aşıb səliqə ilə rus əskərlərinə yaxınlaşıb, bunları silahsızlaşdırırdıq, sonra KPP-yə girib, sonra onların əsas qərargahına girib, rəisin otağına girib, hamısını silahlarını aldıq, silahsızlaşdırdıq, darvazalara açıb öz urallarımızı, kamazlarımızı həmin hərbi hissəyə daxil etdik. Gecə ilə o anbarların qapılarını dağıdıb çətində olmadı dağıtmaq əslində elə birkisinin qapısını özləri açdı sonradan böyük qıflar da vəssalam lomla filandan uşaqlar onu dağıdırdılar. Həmin gecə 4 maşın biz sursat daşıdıq oradan. Artıq onları daşıdıq haraya gətirdiz, sonra da danışaram. Əslində həmin hərbi hissə tamamilə bizim əlimizə gəlsə. Çünki həmin hərbi hissənin rəisini də ailəsini də sağ-salamat məşinələrə mindirib yola salmışam həm də keşikçilərlə ki yolda da onlara kimsə dəyib dolaşmasın. Əskərləri də yola salmışıq, zabitləri də. Zabitin də rəisin ailəsi də orda idi. Körpə 2 dənə uşağı da var idi. Onlar da yola salmışıq. Ondan sonra bütün gecəni, gecə saat 4-ə qədər filana qədər əskərlərimiz oradan sursatları, maşınları daşıyıb və 4 maşın işləyəndən sonra mən əskərlər çox yorğun idilər. Bütün günü də ayaq üstə olublar, rus tanklarının qarşısını kəsiblərl, gecəni də işləyiblər. Və biz Tərtərə qayıtdıq. 4 maşınla. 3 Ural, 1 Kamazı doldurub Tərtərə qayıtmışıq batalyona. Mən əskərlərə göstəriş verdim ki, sər 12-nin yarısına qədər yata bilərsiz. Amma 12-nin yarısından sonra durub yenə də biz həmin hərbi hissəyə gedib sursat daşımalıyıq. Hər halda 4 maşın bizə azdıq elədi. Beləliklə ikinci gün artıq sabah səhər saat 2-də gedib çıxdıq həmin bazıya. Biz baziyə çatanda gördük orada 100-ə yaxın artıq yüngül maşınlar, böyük maşınlar da var idi, zillər filanlar, amma az idi. Əsas yüngül maşınlar idi. Artıq Ağdamdan, Bərdədən lapetlər də var idi. Ağdamdan, Bərdədən yerli əhali, hərbçilər ramstöklübora sursat daşıyırlar belə sursat daşıma bir neçə günlər çəkdi. Əlbəttə ki, bir neçə günə hətta o anbarları boşaltmaq mümkün deyildi. Sadəcə olaraq fevral ayının 18-də biz oranı götürəndən sonra fevral ayının 23-də artıq Azərbaycan dövləti tərəfindən həmin hərbi hissəyə Camal adında bir adamı komendant təyin etdilər. Biz oranı yarandıqdan 5 gün sonra Beləliklə bütün Azərbaycan oradan sursat daşıdı. Mən onu qeyd eləmək istəyirəm ki, 1992-ci il fevral ayının 18-də o baza yarılıb. O vaxta can böyük toqquşmalar, müharibələr, döyüşlər yox idi. Ondan sonra 92-ci ildə, 93-cü ildə böyük döyüşlər oldu və həmin bazanın sursatları ilə bütün Azərbaycan sərhəd boyu bütün Azərbaycana o sursatlardan çatdı və Azərbaycan ordusu həmin sursatlarla döyüşdü. Mərs Məhəmməd Hatəmin başçılığı ilə bizim əməyimizlə götürülmüş bazadan. Buyurun. Eee, xüsusilə siz o sursatları gətirəndən sonra o sursatları dağıdırsınız, sonra Qaraqabğ bölğəsində də ki, başqa yerlərdəki savaş vardı, siz onlara pusad verirsiz, sursat verirsiniz. Yəni O üzərədə bir az deyinsəniz çox gözəl olur. Əlbəttə ki, biz vermirik. Biz bazanı götürmüşük. Yəni siz onları çıxartmasaydınız, yəni kim verə bəli, bilərdi? Yəni ki, siz gedib onları yığmısınız. Biz bazanı götürmüşük. Doğru. Sabahsı gündən hamı ordan sursat daşıyır və biz onun təbii halallığını vermişik. Biz o zəhmədi çəkmişik, riskə eləmişik, həmin bazanı götürmüşük. Məhəmməd Hatəmin in göstərişi ilə, tapşırığı ilə və bütün Azərbaycan oradan bəhərlənib. Azərbaycanın hətta Qarabağə aid olmayan rayonlarının da ə, hərbi komissarlıqları gəlib oradan sursat daşıyırdılar, anbarlara yığırdılar gələcəkdə cəfə bölgəsini sursatla təmin etmək üçün. Orda bütün sursat var idi. Güllələr, 5.45, 7.62 tapanca güllələri, hətta tete güllələri, qrad bombaları, mermiləri minə mət mermiləri, top mermiləri, tank mermiləri, BMP mermiləri, hər cürə sursat, mermilər, güllələr orada. Bilirsiniz, sayı hesabı olmayan bir anbar idi. Təsərrüfat yaranmış yox. Yaradılan qurtuluş batalyonunun başında duran adam mənəm. Yəni qurtuluş batalyonunun yaradılmasını bizə mənə şəxsən Məhəmməd Hatəmi Tandəkin tapşırığı verib. ve o batalyonun yaranmasının başında ben durmuşam. Sonradan da elbette ki komutanı da ben olmuşam. Kurtuluş Batalyonu Bakı'da yaranıp. Bakı'da Kurtuluş Batalyonu Azerbaycan Müdafiye Nazirliği yaranan kimi Kurtuluş Batalyonu da artık yaranma periyoduna geçip. də hətta bəzən ə, televiziyada verilişlərə baxanda hansısa kiminsə təcrübəsiz adamlardan eşitmək olur ki, bizim sursatımız yox idi, filanımız yox idi. Doğrudan da Azərbaycanın sursatı az idi. 1992-ci ilin fevral ayının 18-də Tərtər rayonundan rus tankları keçdi. O rus tankları Tərtər rayonunun içindən keçib Ağdamdan keçib Xan kəndinə keçmək istəyirdilər. Səhərə yaxın idi, polis rəisi mənə zəng elədi. Dedi ki, bəs məsələ budur. Tanklar keçir, rus tankları. Biz tez, Mentes Məmməd bəyə də yuxudan oyatdım, gedib tankların qabağını hələ Tərtərdə ilkin olaraq kəsdik. Tərtərdə kəsdik, amma onlar bizə təslim olmaq istəmədilər. Geri qayıtmaq söhbətini ümumiyyətlə yaxın buraxmadılar. Elə suvar idi 100 metr, 100 metrdən də çox, amma eninə 2 maşın rahat Ural, Kama və yaxud da Kamaz girə bilən anbarlar idi. Beton anbarlar idi, yuxarısı kubol şəklində, yumru Məhəmməd götürəndə qurtuluş batalyonu o döyüşə girəndə qurtuluş batalyonunun 250-dən çox əskəri var idi. Qurtuluşdan sonra ən çox əskəri olan batalyonun cəməli 90 nəfər əskəri var idi. Və bizə təmiz qoşulan batalyonlar sırasında cəmi 2 dənə batalyon var idi. Deməli üst üstə götürəndə 100-dən artıq eləmir. Əlavə olaraq polis qüvvələri, Tərtərin polisi tam tərkibdə iştirak eliyi bu ordada. Demək olar tam tərkibdə. Əlavə olaraq Tərtər batalyonu tam yaranmamışdı. Tərtərin bir rotası bizə köməyə gəlmişdi. Onların da cəmi 25 dənə avtomatı var idi. Əlavə olaraq Vahid Məmmədov adında bir bərdəli var idi. Onun xüsusi təyinatlıların komandiri idi. 5-6 nəfər adamla, silahlı adamla bizə köməyə gəlmişdi. Bərdədə Elsin Əliyev batalyon yaratmışdı. O bizə həmin günü təxminən 10-15 nəfər adam, silahlı adam köməyə göndərmişdi. Amma yenə də hamısını bir yerdə toparlayanda yenə də qurtuluş batalyonu tək onlarda sayıcan çox idi. Ə Məsələ budur. Sayın Padvey baxı qlanı qurtuluş batalyonu hazırlayıb, təşkilatçılığı qurtuluş batalyonu eləyib, raketləri rusların əlindən qurtuluş batalyonu alıb, ermənlərə qarşı istifadə edib ondan sonraisini də çıxarıb gətiririk. Və Azərbaycanın müdafiə naziri görür ki, biz bu əməliyyatı çox yüksək səviyyədə uğurla başa çatdırdıq. Bizə yeni əmri verir. Yenə də məxfi əmr ki, Xocalının intiqamı alınmalıdır. Marquşona baskın edib oradan çoxlu girov əsir götürməli ki, Xocalı əsirləri ilə dəyişdirilsin. Və biz 2 günlük hazırlıqdan sonra 3 S-300 raketlərindən istifadə edib ermənilərin arxa tərəflərinə vururuq və aprel ayının 10-su saat 5-də həmin Marağa qəsəbəsinə hücum edib. Doğrudan da ordan. İndi yəni, mən orada sinəmdən qüllə yarası aldım, ürəyimdən 3 sant aralı. Çox sağ olun. Tam axıra qədər, yəni kəndə artıq girmişdik və mən kəndə ilk girib, ilk yaralanan kəndin içində yaralanan insan oldum. Ondan sonra ordan Ermənilərin Maraginskaya tragediya veriləşləri var. Necə ki biz hər il 30 ildir Xocalını qeyd eləyirik. Ermənilər də heç yeri yox Məs, həmin Marağa, Marquşavan deyilən yeri 30 ildir qeyd eləyirlər. Çünki ordan biz çoxlu yüzlərlə əsirlər. Yəni, deyə yedirik. bilərəm ki, Xocalının öcünü, intiqamını məhz siz orada aldı. Xocalının intiqamı alındı, Xocalının intiqamını da Məs Məhəmməd Hatəmin yaratdığı batalyon aldı. Rəhm Qaziyevin əmri ilə oldu, amma Məhəmməd Hatəm bəy Təmətəkinin yaratdığı batalyon. Ə, bu qədər əməyi olan bir mermiləri, BMP mərbilə hər cür resursat, mermilər, güllələr orada. Bilirsiniz, sayı hesabı olmayan bir anbar idi. Təsəvvür eləyin ki, SSRİ-nin bir güclü, böyük bir dövlətinin Qafqaz üzrə ən böyük bazası idi o. Ən böyük baza, Qafqazın ən böyük bazası həmin uzun dərəarasındaydı və biz Məhəmməd bəyin atəminin göstərişi ilə həmin bazanı yarmışıq. Və Məhəmməd bəyin zəki olması, vətənpərvər olmasının nəticəsində bütün Azərbaycan o sursatdan bəhrələnib. Azərbaycan ordusu həmin sursatla döyüşürdü. Buyurun. Özəlliklə bu qədər əməyi olan birisi, yəni ə, milləti ayaqlandırır, sonra cəmlibeli qurur, sonra qurtuluşu qurur. Ə, sonra or, ə, Qarabağ savaşında bir orta yaşlı ə, Məmməd Hatəmi Tan Təkin. Niyə nədən niyə gölgədə qalır? Niyə niyə onun əməyi yerdə qalır? Bəlkə o, olayların üzərindən 30 il keçsə də, amma biz çalışırıq ki bu qədər əməyi, bu qədər payı olan bir insanı, yəni niyə qaranlığın ötəsində qalsın? Sizcə bunun nədəni nə edir? Niyə niyə Məmməd Hatəm kölgədə qalmış? Təəssüf ki, siz deyən kimidir. Məmməd Hatəminin göstərdiyi çapalar, çəkdiği əziyyətlər yerdə qaldı. Azərbaycan xalqından gizlədildi. Azərbaycan geniş ictimaiyyət Məmməd Hatəminin gördüyü bu işlərdən xabersiz oldu uzun illər, on illərdir bu məsələlər imkan verilmir ki, geniş ictimaiyyətə çatsın. Əsas məsələ nədir? Əsas məsələ əlbəttə ki, 1 nömrəli sadə bir şey, paxıllıq, qısqanclıqdan Azərbaycanın o zaman lideri adını almış adamlar da hamı ona qısqancılıqla yanaşırdı. Məhəmməd Hatəminin xalqın öndəri o zaman üçün olması, Məhəmməd Hatəminin Qarabağçını nələr eləməsi, Qarabağın ən böyük Qafqazın bazasının yarılması, qurtuluş kimi möhtəşəm bir batalyon yaradılması, hamısı Məhəmməd Hatəmin zəhmətidir. Amma geniş kütlələrdən bu gizlədildi, qısqancılıq göstərildi. Hətta Məhəmməd Hatəmin üzərinə çamurlar atmağa çalışdılar upp Hena Şeyn kimi cürbəcür orada Arif Haclı kimi insanlar Məhəmməd Hatəmini həzm eləyə bilmirdilər. Məhəmməd Hatəmi onlardan çox yüksəkdə idi və onlar da bunu görürdülər və Məhəmməd Hatəminin həmişə insanların sevimlisinə sevilməsinə imkan vermir. Yəni biz baxdığımızda bu insan bir araşdırmacı olmuş, yeri gəldiyində bir qazetəç olmuş, e, meydan hərəkətlərində bir devrimçi olmuş, orta yaşda da 1-ci Qarabağ savaşında bir döyüşçü olmuş. A, bəlkə Məmməd Hatəm üzərində belə bir çəkilişimiz o səhih keçən il. Yəni mən çox çalışdım. Bu gün çox sağ olun, var olun. Ürəyinizə sağlamlık ki, bu gün qapınızı bizim üzümüzə açdınız. Ayə bu işlərə Məmməd Ata'mının siz görrür tanığı olmasaydınız, biz bunları eşidib başqasından belə yazsaydı deyəcəydilər ki, yox. Ə, bu adamın gücü yetməzdi. Bəlkə bir abartma vardı. Bəlkə bir şişirtmə var. Ancaq siz onun bir komutanı olmuşsunuz, onun bir devrincə olduğuna, onun bir döyüşçü olduğuna, onun bir araşdırmacı, onun bir düşünür, onun bir aydın olmasına siz yanə gerçəkdən quşqunuz yoxdur, şüphanız yoxdur. Sizin dilinizdən eşidirik. Buyurunuz. Şüphanız Kiminsə şübhəsi olmasın. Mənim gözümün qabağında olan məsələlərdir. Mən Məhəmməd Hatəmin in əmrlərini yerinə yetirən 1 nömrəli adam olmuşam. Yəni mənim quşqum, şübəm bu bə, bu söz yəni ezləyicilərimizə dedim ki, yəni, yəni bunu quşquları hə, hə, olmasın hə, deyə. Çünki bu bunları danışan izləyirəm. Fuad bəydir. Yəni Azərbaycan xalqının Doğru. xüsusilə döyüşçülərinin 90-cı il döyüşçülərinin on əksəriyyəti, mütləq əksəriyyəti qurtuluş batalyonunun necə batalyon olduğunu 90-cı illər müharibəsində qurtuluş batalyonu düşmənin içinə ən uzağa gedib çıxmış, Xatincaya gedib çıxmış batalyondur və qurtuluş batalyonundan başqa heç vaxt heç bir batalyon, heç bir qüvvə Xatincaya gedib çıxa bilməyib. Bütün batalyonlar çalışıblar, alınmayıb, qurtuluş batalyonunda alınıb. Qurtuluş batalyonu o batalyondur ki, ilk dəfə Azərbaycan hələ 1992-ci il aprel ayının 10-na qədər Azərbaycan ordusunun heç bir yerdə ciddi bir qələbəsi yox idi. Ümumiyyətlə yox idi. Çox ciddi döyüşlər olmuşdu, amma təəssüf ki, məğlubiyyətlər olmuşdu. Böyük bir əməliyyat hazırlandı Daşaltıda, bildiyiniz kimi, Daşaltıda çox təəssüf ki, orada bizim ordumuzun və yan səfərlərin nəticəsində orada məğlubiyyət oldu. Çoxlu Azərbaycan əskəri orada həlak oldu. Amma Marxuşavan, ondan sonra olan Marxuşavan həm Xocalının intiqamı idi, həm Qaradağlının intiqamı idi, həm Ağdabanın intiqamı idi. Xoca Xocalıdan 40 gün 40-ında əslində biz bu əməliyyatı keçirmək istəyirdik. Bir 2-3 gün yubanmalı olduq çünki raketlər götürmüşdük. SQ raketlər götürmüşdü Ruslardan. O SQ-ləri quraşdırana qədər, planaqədər biraz zaman tələb olurdu. Ona görə bir 2-3 gün biz gecikdik. 42-43-cü günündə biz Markuşavana hücum etdik. Xocalının 42-43 günlüyündə. Amma böyük bir uğura imza atdıq. Düzə qurtuluş batalyonu tək olmadı. Qurtuluşdan başqa bizə qoşuldu Bərdənin Azadlıq batalyonu, Gəncə batalyonu. Ondan sonra ancaq təməlində qurtuluş var idi. Yəni çünki qurtuluş o sursatı əldə edə bilməsaydı, yəni onların sizə katılmasın heç bir zaman o sursatdan sonra qurtuluş batalyonu S-200 raketləri götürmüşdü. S-200-lər dünyada analoqu olmayan ən güclü raketlər idi o zaman. Için və o raketləri 29 ədəd götürmüşdük, üçünü istifadə etdik həmin gün. Biz 3 da nə eskiz raketləri ilə ermənliləri vurandan sonra hücum eləmişik. Belə ümiyyətlə götürəndə qurtuluş batalyonu o döyüşə girəndə qurtuluş batalyonunun 250-dən çox əskəri var idi. Qurtuluşdan sonra